şəriyyət. Oturub fikirləşsən, keçmişlər yadıma düşür, uşaqlı dövrlərim yadıma düşür, əzizim. Yaxşı günlər də olub, pis günlər də olubdur. Hamısı ilə hesablaşmışıq, hamısı ilə razılaşmışıq. Hamısının nöqtəsindən gəlmişik. Mən 39-38-ci illərdə yadımda da biz kəndimizdən köçürüldük. Ona görə ki, Əliyanı cəmaatı Sovet hökuməti ilə razılaşmırdı, istəmirdi, heylə bir quruluş olsun. Ona görə də bizim kəndi tamamilə Əliyanı kənddə dağıtdılar, başqa kəndlərə, başqa yerlərə. Bir görüm. Sağ ol. On övlad böyütmüsən, onların tərbiyəsi ilə çox ciddi məşğul olmuşsan, onlar hər biri öz yolunu tutmağa qadir olublar. Bunları yaddan çıxartmaq olmaz. Getdim Qubadlıya, orta məktəbi Qubadlıda qurtardım. Mənim orada yaxşı yoldaşlarım var idi məktəbdə, yaxşı müəllimlərim var idi. Onlarla hələ də mənim əlaqəm var. Yaxşı bilirsən ki, bizim kəndimizdə gözəl bulaqlar var idi. Qoşa bulaq var idi, birinə yuxarı bulaq deyirdik, birinə aşağı bulaq deyirdik. O yuxarı bulağa navlı bulaq deyirdik. Onların suyu arasında təxminən 50 metr məsafə vardı, amma hər ikisinin suyu müxtəlifdir. Navlı bulağın suyunu orada atmamış, bu heç vardı məsələn. Elə hamısı bir şeydir, valla. Bizim üçün eyni lazım. Daş bulağın suyunə təyər. Daş bulağın ki, daş bulağın danışmıyor. Daşın arasına paqqıldayıb tökülürdü və ənlə bəri o sulardan dosyayız bir səkən ləzzətlə burada içərdik. Bizim kəndin arasından axan o dərədən, dərənin ətrafında 800 metr məsafədə 6-7 bulaq vardı. Heç birinin suyu bir-birinə bənzəmirdi. Hərəsi bir cür adama ləzzət verirdi. Mənim 4 oğlum olubdu, onların kiçiyi Şükürdür. Ən balacası Şükürdür. Çox sənin özündə şahidsən ki, cansız uşaq olub, cılız uşaq olubdu, amma çox qoçaq olub, bərəsətli olub. Nə işə göndərimsənsə o işin öhdəsindən gəlib həmişə. Üzlər! Arayılar! Diqqət! Sola! Sənəm polkovnik, tabor günü nizam qaydası fəaliyyətlə məşğuldur. Tabor komandiri polkovnik Təbədəlov. Salam əskər! Salam! Hazar! Hazar! Hardan gəldi bunlar? Hal-hazırda bir tağım geçmir. Hücumda fəaliyyətini yerinə yetirmə məşğələsinə gəlir. Beşinci ildə leytinant hərbi rütbəsi aldıq. Təyinatımı verdilər Naxçıvan Muxtar Respublikasında ensaylı hərbi hissədə tam komandir vəzifəsinə. Getdik, təqdim olunduq. Tam komandir vəzifəsində Naxçıvanda başladım. Culfa şəhərində xidmətimə çıxdım ön xəttə. Tərtərdə də briqada komandiri olanda mövqeylərdə şəxsiyyətlə görüşürdük, şəxsiyyətlə söhbətlər eləyirdim, ürəkdirək verirdim və həmişə onlarla söhbət eləyəndə əskərlərimiz həmişə can atırdılar, böyük həvəslə soruşurdular ki, cənab polkovnik, nə vaxtdır biz
döyüşə girəcəyik, nə vaxt biz torpaqlarımızı azad eləyəcəyik işğaldan. Həmişə deyirdim, inşallah o gün olacaq. Allah qoysa komanda, Ali Baş Komandanımız o əmri verəcək. Amma o məqam, o moment Füzulidə komandiri, hərbi hissəyə komandiri elədiyim bir dövrdə oldu. Buralar, bu dərə, bu kapanırlar. Yadındadır mı? Bütün texnikaların hamısı var buralarda. Nə tər gizləmişdik, maskalamışdıq. Kənarda qətiyyən bir hiss olunmurdu, seçilmirdi. Qruplarımızı burada yığdıq da, buradan buraya bölüşdülər, ayrıldılar. Sizin qruplardan getdi? Bizim qrup tən ortadan getdi. Buradan girdiniz da. 47, ha. Allah rəhmət eləsin. Rəhim müəllim, mühəndis şöbə rəisi bu yolu həmin vaxt işlədi. Tez bir zamanda bu yolu işlədi, həm sağa, həm sola. Bunu görsən buranı? Həmin dövrdə əskərlərin yaşadığı yer idi, yataqxana sağ tərəfdə. Düşmənə bax, burada yaxşı dərs verdilər. Düşmən çaşqınlıq içində idi. İnanırsınız, özlərini itirmişdi, başlarını itirmişdilər. Tepədən bu istiqamətdə adlandırırdılar Ohanyan həddi, keçilməz. Güya ki, bunların bu Ohanyan həddini keçmək 20 ildə hazırlayıblar, möhkəmləndiriblər, mühəndis cəhətdən də belə çətin bir şeydir, da, mümkünatsız bir şeydir. Amma döyüşçülərimiz düşmənin Ohanyan həddini, sizə deyim, göz qırpımında keçdilər. 40 dəqiqə ərzində bizim əskərlərimiz döyüşçülərimiz tam şəkildə düşməndən azad elədilər. Bir saatin sonunda bax o bayrağımız orada dalğalanmağa başladı. Bizim rayonda Qubadlıda tank əleyhinə bateriyanın komandiri olubdu. Döyüşlərin birində düşmən bir tank bölüyünə hücuma keçib o bateriyası ilə düşmənin 7 tankını həmin hücumda vurub, 3-ü dönüb döyüşün ortasında döyüş meydanından dönüb qaçmışdı. Döyüş fəaliyyətinin təminatını, atəş dəstəyi təbii ki, mənə həvalə olunmuşdu. Polkovnik Şükür Həmidovla bizim qeyd etdiyiniz kimi, bizim əvvəlcədən də münasibətimiz olmaqla baxmayaraq və bu döyüşdə onun o soyuqqanlığı ilə bölmələrin idarə etməsi çox yüksək səviyyədə bacarığı özünü göstərdi və o düşmənin qabaqcadan niyyətini başa düşərək və həmin istiqamətlərə atəş çağırışlarını istədi. Eyni epizod burada da oldu. Döyüş vaxt düşmənin tank taboru hücuma keçdi, yenə ağanın rəhbərliyi ilə artilleriyası düşmənin 11 dənə tankını vurdu. Tankları alışıb yanırdı, tank taboru dönüb qaçdılar. Döyüşə girməkdən imtina elədilər, açıq aşkar. Ağamir Sultanov o cür savadlı, bacarıqlı, döyüşçü deyərəm, biziz. Adam adını çəkəndə adamın sinəsində ürəyi tıpıldayır sevinçdən, o cür ona layiq bir zabitdir.
çox əlverişli bir mövqeydi bura. Bizim üçün qarşı ərazi hamısı görünür. Düşmən hamısı bu dərəyinə, orada görürsünüz o pasinkalıqlar. Onlar hamısı o yataqxanalarının sərhəd mühafizəsini deyək də təşkil eləmişdilər, qurmuşdular tikanlı məftini. Göyə bura gələndə girmək olmayacaq. Bütün istiqamətlərdə buradan dərələrin düşmən. İnanırsınız, mən sizə nə dediyim, pərakəndə şəkildə ancaq qaçırdılar. Qarşımda duran cəngavərlər həmin vaxtı bura çıxan qrupun tərkibindəki uşaqlardır. Əsl mənada qəhrəmanlar. Bunları mən əvvəldən elə döyüşə girməmişdən bir neçə dəfə sınamışdım, tanıyırdım. İstənilən şəraitdə ən ağır tapşırığı bir döyüş tapşırığın təhlükdə belə yerinə yetirməyə qadir əskərlərdir, döyüşçülərdir. Lələtəpənin azadlığı bizə nə verdi? Ən başlıcası. Bütün bak görürsünüz də yaşayış məntəqələri. Füzulinin şəhərimizin yaşayış məntəqələri belə hamısı görünür. Düşmənin tam müşahidəsi altındaydı. Bütün fəaliyyətimiz düşmən tərəfindən buradan rahat, açıq, aşkar müşahidə olunur. Heç bir gizli fəaliyyətdən danışma olmazdı. Salam. Cənab Polkovnik Başatçı Əsgər Abbasov. Salam. Cənab Polkovnik Əsgər Kəsənli. Cənab Polkovnik Qumbatan Əsgər Qullay. Cənab Polkovnik Şahin Əsgərov. Cənab Polkovnik Tarfoy Rekas Marov. Cənab Polkovnik Komandan Kaptan Qumbatov. Nətər vəziyyətiniz? Sağ ol, tamam. Yaxşı dəşir. Bəli. Bizim prezidentimizin, Ali Baş Komandanımızın, cənab nazirimizin ordumuza olan qayğısı və həmin vaxtı biz buranı işğaldan azad eləyəndə düşməndə gördüyümüz şərait onların Ali Baş Komandanlarının, prezidentlərinin, nazirlərinin onlara göstərdiyi qayğı arasındakı fərqi sizə çatdırırım. Burada gördüyünüz hər bir kəs hərəsi bir, mən deyərəm, təhlükə ermənim bölüyünə cavab verəcək döyüşçülərdir, insanlardır. Bunlar o döyüş təcrübəsini qazandılar. Döyüşdə iştirak etmək yox, döyüşün fəalları, döyüşün aparıcıları, liderləri idi. Hay ver mənə, cənab leytinan. Hay ver mənə, leytinan. Xoş müjdəli bir savaşdan pay ver mənə, leytinan. Hay ver mənə, cənab leytinan. Hay ver mənə, leytinan. Xoş müjdəli bir savaşdan pay ver mənə, leytinan. Döyüş, son döyüş, bitmiyib, bitmiyib. Qisas, son qisas, bitmiyib, bitmiyib. Hələ yad əldədir yurdumuz, yuvamız. Bitib tükənməyib olan davamız. Hələ yad əldədir yurdumuz, yuvamız. Bitib tükənməyib olan davamız. Bugünkü
bu arxamda görmüş olduğunuz abidə həmin o şəhidlərin xatirəsini ucaldırmış abidədir. Burada bu igidlərin hərəsi özünə məxsus bir xüsusi igidlik göstərdilər. Mayor Əliyev Elmuru misal gətirmək olar, orada Qəhrəmanov ruhunu misal gətirmək olar, həmin də Orxanı, hamısını demək olar ki, onlar hərəsi özləri öz öldüyündə hərəsi bir qəhrəmandır. Onlar bugünkü gün belə deyək, bizim üçün ölməyiblər, bizim üçün itməyiblər. Onlar indi də var, yaşayırlar qəlbimizdə. Döyüşün həlledici məqamında qərar qəbul etməlisi harda olsun. Və o qərar qəbul etdi ki, şəxsi heyətin yanında öndə olmalıdır. Və bu da özünü həqiqətən də döyüşün nəticəsinə görə göstərdi ki, çox düzgün qərar qəbul etdi və döyüşün ən qızğın yerində özü döyüşü idarə etdi. Polkovnik Şükür Həmidov özünü bir komandir kimi, çox nümunəvi, qətiyyətli bir komandir kimi, cəsur komandir kimi özünü göstərdi. Bütün Azərbaycan xalqına bir nümunə oldu və hesab edirəm ki, həqiqətən də ona Azərbaycanın milli qəhrəmanı adı verilməsi Cənab Ali Başkomandan tərəfindən çox dəyərli oldu. Bilirdim ki, vətənini bu qədər sevən insan əlbəttə ailəsinə də bağlı olar, bu sevgisini ailəsinə də verə bilər. Aprel döyüşləri Azərbaycan xalqının həyatında böyük sınaq oldu. Bəlkə iki gecə biz gözümüzə yuxu getmədi, telefon əlimizə düşmədi. Ata, ana, qardaş, bacı, hamımız təşviş içərdində. Zəng edirdim, tək-tək hallarda Şükürü mən dinləyirdim. Alo, Şükür, haradasan bircə kəlmə sözü vardı. Yerimdə, bəs salam, qutardı, yetdi. Mən yenə də dövlətimizə, xalqımıza, prezidentimizin əllərinə var olsun deyirəm. Əlinə qələm alıb mənim oğlum haqqında sərəncam imzalayır, fərman imzalayırdı. Onun əllərini sıxıbdı, onun sinəsinə ulduz taxıbdı, qəhrəmanlıq ulduzu taxıbdı. Cənab Azərbaycan Respublikasının Prezidenti, Silahlı Qüvvələrin Ali Başkomandanı, qoşunlar Azərbaycan Silahlı Qüvvələrin 100 ilində həsr olunmuş parada düzülüb. Müdafiə Naziri General Polkovnik Zakir Həsənov. Salam əskər! Azərbaycan ordusunun qoşun növlərinin bayraqları aparılır. Bayraq qrupunun rəhbəri, milli qəhrəman
Polkovnik!